Təhsil Nazirliyi sosial şəbəkədə keçirdiyi sorğuya əsasən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərlərində və Abşeronda məktəblərin aprelin 5-dən bağlanacağını açıqladı. Sorğuya 50.612 nəfər rəy yazıb və rəy yazan respondentlərin 45,7% bütün siniflər üzrə tədrisin distant formaya keçirilməsini dəstəkləyib. Az sonra distant formalı təhsilimizə də toxunacağım. Amma hələlik keçirilən sorğu haqqında. Rəsmi açıqlanan statistikaya görə bugün Azərbaycanda 1.574.206 şagird təhsil alır. Ölkədə həm də valideynlərdən birini götürsək təxminən 1.574.206 valideyn var. Deməli, keçirilən sorğuya cəmi 3,17% rəy yazıb. Rəy yazanların 45%-nin hə cavabı ilə məktəblər bağlandı. Bəs digər valideynlərin hüquqları necə oldu? Onların fikirlərini öyrənən, sorğu keçirən oldu mu? İkinci əsas məsələ, bugün valideynlərin neçə faizi sosial şəbəkədə var və neçə nəfər Təhsil Nazirliyinin səhifəsinə fasiləsiz izləyir. Nəzərə almalıyıq ki, Təhsil Nazirliyinin rəsmi səhifəsinin izləyicisi cəmi 174.097 nəfərdir və onların əksəriyyəti müəllimlərdir, valideyn və şagird yox. Deməli, bu sorğunun həqiqəti əks etdirməsi şübhəlidir. Hər halda 1 milyondan artıq valideynin cəmi 30.000-ə yaxınının yazdığı rəylə məktəblərin bağlanması adekvat addım sayıla bilməz. Sorğunun həyata keçirildiyi sosial şəbəkənin ümumi istifadəçi sayı tədris prosesini tam əhatə etmir. Bu bir. İkincisi, sorğuda iştirak edənlər arasında orta təhsil məktəblərinin şagirdləri demək olar ki, yoxdur. Yəni, onların tədrisin necə davam etməsi ilə bağlı fikri soruşulmur. Sorğu reallığı əks etdirmir. Sosial şəbəkə istifadəçiləri arasında məktəblilər, əsasən də məktəbə gedən 1-ci 9-cu sinif kontingenti yoxdur. Ümumi şagird yoluxması 0,9%-i. Çox aşağı bir rəqəmdir. Yəni, yoluxanlar arasında şagirdlərin faiz nisbəti aşağıdır. Müəllimlər arasında bu rəqəm kifayət qədər aşağıdır. Yəni, hesab edirəm ki, bu rəqəmlər fonunda tədrisin məsafədən təşkili barədə qərar vermək, yəni gələcək üçün, şagirdlərimiz üçün və şagirdlərdə zəruri bilik və bacarıqların formalaşdırılması üçün yanlış bir qərardır. Xəstəliklərin daha çox yayılmasının mənbəyi kimi əsasən götürürlər. Məsələn, tutaq ki, çox insanların bir yerə toplandığı deməli, tədbirlərdir. Deməli, gizli yaz mərasimləridir, gizli toy mərasimləridir. Amma o siyahıda mən məktəbləri görmədim. Bu nöqtəyə nəzərdən orada cidan analizlər eləmək lazımdır. Əgər qapatılmadan söhbət gedirsə, bu mütləq müvəqqəti xarakter daşımalıdır. Bir də kənd yerlərində insanlar onlayn sistemi ilə də heç təhsilə qoşula bilmirlər. Düşünürəm ki, sorğu haqqında bu qədər kifayətdir. Məktəblərin COVID-19-a yoluxmanın çox olması səbəbindən bağlanması və ya necə deyərlər, məsafədən təhsilə keçirilməsi yoluxmanı heç də azaltmayacaq. Çünki artıq önümüzdə hər kəsin gördüyü təcrübə var. Xatırlayırsınızsa, martın 19-undan 29-una kimi məktəblərdə bayramla bağlı tətil elan edildi. Əgər martın 19-unda yoluxma 933 nəfər ölənlərin sayı 7 idisə, tətildən sonra martın 30-unda yoluxanların sayı 2146, ölənlərin sayı isə 25 oldu. Aradakı fərqi görmək ali savad tələb etmir. Yəni 10 gün ərzində yoluxma sayı fantastik dərəcədə artaraq 2000-i ötdü. Deməli, qapadılmalı yer məktəb yox. Məhz kafe restoranlar, çayxanalar, qəlyanxanalar, gecə barları güya bağlıdır deyib. Səhərdən axşama kimi fəaliyyət göstərən iri bazarlar və digər adlarını çəkmədiyim yerlərdir. Bu arada onda deyim ki, bütün restoranlarda hər axşam şov proqramlar təşkil edilir. Toy edən də var, ad günü nişanda. Bəs bunlar xəstəlik yaymır? Hələ mən hər ayın əvvəli yaxud axırında bankomatların önündə növbə gözləmədən bir-birinin içində dayanıb pul çıxaran, axşamlar supermarketlərdə bazarlıq edərkən heç bir qaydaları gözləməyən insan selini demirəm. Dostlar və qardaşlar, bəs bu sadaladıqlarım virus yaymırsa nə yayır? Niyə qurban bizim övladlarımız olmalıdır? Niyə gələcəyimiz fəlakətə sürüklənməlidir? Kim zəmanət verir ki, bütün günü kompüter şua önündə oturan balalarımız 5-6 aydan sonra xərçəngə tutulmayacaq, gözləri zəifləməyəcək, onurğa sistemi sıradan çıxmayacaq, təhsilimizin də onurğası bu uşaqlar deyilmi?
apardığımız monitoringlere göre gördük ki, şagirdler arasında 6-15 kilograma kadar çeki artım var. Yani şagirdler arasında kütlevi kökelme var. Bu geleceği için olan hayatında şekerli diyabet ve diğer hastalıklar ortaya çıkarabilir. İkincisi, 1-2 şagirdler ortam təhsil məktəblərində dövlət tərəfindən standartlara uygun olarak hazırlanmış partalarda, stullarda ve stullarda otururlar ve düz qamətli olurlar. Evlerde ise onlar müxtəlif ölçülü divanda, stolda, stulda otururlar ve bu zaman onlar saatlerle monitor karşısında oldukları için onlarda bel əyriliyi, yani skrioz xəstəliyi ortaya çıkıp, hal-hazırda şagirdlerin 75%-ında bu müşahidə olmağa başlayıb. Eyni zamanda şagirdler uzun müddət fasiləsiz olarak monitor arkasında olurlar. Yani planşetin, telefonun, kompüterin arkasında olurlar ve onlarda 60%-ə kadar görmə pozuntusu ortaya çıkmağa başlayıb. Yani göz zayıflığı çok ciddi şekilde ortaya çıkmağa başlayıb. Son bir ilde bu problemlerle artık rastlaşmışıq. Geleceğin gençlerini niye şikayet etmek isteyenlere karşı çıkmırıq? Niye parklarda bir-birinin ağzının içinde oturanlara karşı sert ceza tətbiq etmirik? Kafe restoranları niye bağlamırıq? Niye gücümüz ancaq geleceğimiz olan məktəblərin qapısını qıfıllamağa yetir? Nəzərə alsaq ki, hal-hazırda real sektor praktik olarak fəaliyyət göstərir. Real sektorda fəaliyyət göstərən məhsəb eləcə də şirkətlərin fəaliyyəti ilə bağlı hər hansı qadağalar eləcə də lockdownlar tətbiq edilməyib. Ona görə də təbii ki, bütün anlarda çalışmaq lazımdır ki, təhsilin davamlılığını, hətta bu müəyyən siniflər üzrə və müəyyən məktəblər üzrə olsa da belə təhsilin davamlılığını təmin etmək mümkün olsun. Nəzərə alsaq ki, təhsil bir tərəfdən həm də iqtisadi baxımdan vacibdir. Yaxşı təhsil ölkə iqtisadının inkişafı baxımından vacib hesab olunur. Digər tərəfdən təhsil və xüsusən də aşağı siniflərin sosiallaşması çox vacibdir. Aşağı sinif şagirdlərinin məktəbdə olması və məktəb vasitəsilə təhsil alması həm də onların sosiallaşması baxımından çox vacibdir. Biraz da distant təhsildən danışaq. Son bir ildə övladlarımızı şikəst edən distant təhsildən, o təhsildən ki, müəllim yemək yeyə, əsnəyə, əsnəyə, ev heyvanını tumarlaya-tumarlaya dərs deyir. Xoşu gəlməyən şagirdə jargon dolu ifadələr işlədərək əsəbini sakitləşdirir və s. Bəzi məktəblər istisna olmaqla orta məktəblərdə gün ərzində cəmi 30-35 dəqiqə dərs keçirilir. Bir gün tarix, bir gün riyaziyyat və s. Kimdir bu təhsildən razı olanlar? Heç kim. Amma özlərini razı kimi aparanlar da var. İş yerində problemim olacaq deyib məcbur tərifləyənlər. Amma inanın, övladınız bu distant təhsilin əzabını çəkəndə heç kim sizə dəstək olmayacaq. Necə ki, hər gün keçirilən teledərslərin şagirdlərin təhsilinə heç bir dəstəyi yoxdur. Maraqlıdır. Qonşu dövlətlər savadsızlığa yox deyərək ənənəvi təhsilə keçib. Baxın, Türkiyədə yoluxma sayı fantastik dərəcədə yüksəkdir. Amma həftənin 3 günü distant olmaqla 2 günü ənənəvi təhsil sistemi tətbiq olunur. Gürcüstanda isə sərt karantin rejimi davam edir. Amma təhsil müəssisələri tam açıqdır. Qonşu gürcülər ənənəvi təhsillərindən belə asanlıqla vaz keçmirlər. Çünki distant təhsilin keyfiyyətindən və ziyanından xəbərdardılar. Avropa ölkələri də eyni ilə. Bəs bizim ənənəvi təhsilə keçməyimizə mane olan nədir? Virusa yoluxmaq təhlükəsi 100% deyil. Çünki artıq ölkədə vaksinasiya aparılır və ümumilikdə bugünə olan rəqəmə görə 856.363 nəfər peyvənd olunub. Müəllimlərin isə 50%-nə COVID-19 əleyhinə vaksin vurulub. Nəzərə alsaq ki, yoluxma 18 yaşdan aşağı uşaqlarda az rast gəlinir və xəstəlik yüngül keçir, deməli, ortada bir əmma var. Məktəblərin qapadılması əmması. Bəli, məsafədən təhsilə keçid yox, məhz qapadılması. Gəlin bu əmmanı aradan qaldıraq. Övladlarımızın sağlamlığı, gələcəyi naminə.